Yani bizim genetik verilen informasiya var, ailenin bizde yarattığı, formalaştırdığı xüsusiyyətlər, tərbiyə var və cəmiyyətin bize təsirləri var. Yani insan belə deyək də bir biososial varlıqdır. Yani bizde hem biyoloji tərəflər var, hem de o sosial tərəflər var. Övladlarıyla öyünən bir valideynler olur. Onlar qeyd edirlər ki, övladım səhərdən axşam edəcən kitablar oxuyur. Bu bir istiqamət. Dərslə məşğuldur. Yani nədir? Ona verilən. Derslerinden savayı övladım əlavə bir ədəbiyyatlar da oxuyur. Bədə ədəbiyyatlar da oxuyur. Əlavə kitablar da oxuyur. Dayanmır. Övladım çox belə deyək də mütaliyyənə məşğuldur. Bu da ona veriləndir. Bundan əlavə övladım, yəni dərsdən, əlavə kitablardan əlavə hazırlıqlara gedir. Hazırlıqlara gedir ki, məqsədlər qoyub da qarşısına ki, bəs o məqsədə çatmaqdansa. Bu da onu istiqamətlənəndir. Hazırlıqlardan da əlavə hələ idmana da gedir. Musiqiyə gedir, nə bilim şahmata gedir, nə bilim vəsairdə, yəni ki, əlavə bir dərnəklərə də gedir. Bunlar hamısı ona nədir? Ona verilənlərdir. Həmin o övlada, belə deyək də, ailə tərəfindən övlada ötürülən oxlardır. İndi burada bir dənə vacib bir şey var. Bəs ondan nə ötürülür? Bax, bu missiya ona çatılır. Yəni ondan cəmiyyətə nə ötürüləcək? Yəni ailədə artıq ona başa salınmalıdır ki, səndən də cəmiyyətə sonuçta nəsə ötürülməlidir. Yəni ondan cəmiyyətə ötürülən, cəmiyyətə nə ötürüləcək? Bax, ona başa salınmalıdır.